Yaxşı, həməni. Sağ olun, can sağlığı. Xeyirli olsun Arif müəllim. Sağ ol. Bir aydır oktyabrda leasingdən qutarmışam. Ya bu maşını adıma keçirir, bu maşın mənimdir, eşidin, bilir. Sağ ol. Sağ ol. Xeyirli olsun Arif müəllim. Sağ ol. Bir aydır oktyabrda leasingdən qutarmışam. Ya bu maşını adıma keçirir, bu maşın mənimdir, eşidin, bilir. Sağ ol. Sağ ol.